Bu Hüseyin'ə balıqlar dadlayıb Üryan qoyublar cismini Xeyran sabılır Hüseyin kimin də görüm Hansı bir şəhən canı Qalıb cənazəsi üryan cəlalı xarandı Hüseyin kimin də görüm Hansı bir şəhən canın Qalıb cənazəsi üryan cəlalı xarandı Dolandı Zeynəb o başı cənazənin başına Çalay qarda Yandı vay qardaş, yandı vay qardaş Yandı vay qardaş, yandı vay qardaş Dolandı Zeynəb o başı cənazənin başına Dedi Hüseyin bacın ölsün Nə ruzu qarandı iltiması da Peyyəmbər oğlu zan Əmma soyubla köyləyə Ay qarda Şana Ay Peyyəmbər oğlu zan Peyyəmbər oğlusan Amma soyublan köynəcəvi Haram zadələr alın Nə zülmü qarandı Xanım elə yana yana dedə Bu isti qumların üstə Yanır sülün qardaş Ay qardaş Zən avarə bacı zədə qurban Ay qardaş Yorulan bacı zədə qurban Sən görən Zeynəb deyiləm Xeymələrim yanar Elə yaman günlərə qalmışam Ay qardaş, sən ay qardaş Siz Allah hər nə mənə hacətsiz var Bir yən zəngləşməyin Dərdi olan var, mərizi olan var Hərə bir dərdinə gəlib Hərə bir hacətsinə gəlib Mənim də sizdən icmazı duam var Bu isli qumların üstə Sünün qarda Günün hərarəci hərlənsə Şolə barandı Dədəm ağlı Ay qarda Mən qiyamətəcək Yandıran bu səhnə Hüseyin Bu səhnəyi ki gözüm görcək Əşki barandı Xanım elə yana yana dedi Nə qədri daş var anam oğlu Qəçri qavəndə Ay qarda Axşa qurban ol Bəh, bəh, bəh Yaman, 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 yaman Nə qədri daş var anam oğlu Qəçri qavəndə Sənin sən şan, şəhən şah, səncə sarandı Zəngərə kəman ola bu qəmdə Zeynəbin qəddi Dədəm oğlu sünəndə var nə qədər, aç əyəqinin rəddi Aray, aray, can, bəh, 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 bəh Evi zavad olsun, qəribə zadar olsun